Çernobiyadayıq. Villa d'Este ənənəvi və sayca 48-ci forma ev sahibliyi edir. İtaliyanın bir nömrəli beyin mərkəzi olan European House Ambrosetti tərəfindən təşkil olunan tədbirdə Prezident İlham Əliyevin çıxışı gözlənilir. Bu ilin aprelində Luigi Di Maio Azərbaycanda rəsmi səfərdə olarkən Prezident İlham Əliyevə Çernobil forumunda iştirakla bağlı dəvət göndərildi. European House Ambrosetti İtaliya və Avropa şirkətləri üçün vacib məsələlərin müzakirə olunduğu tədbirlər təşkil edir. You will see from the many speakers that there is a lot. Bu tədbirdə bir çox çıxışçılar makroiqtisadi trendlərə, həmçinin bunun siyasətə təsirinə diqqət çəkəcəklər. Məkan gözəldir. Bu, yay fəslindən sonra mövsümün ilk tədbiridir. Tədbirin ilk günü adətən əsas qlobal tədbirlərə həsr olunur və müzakirə edilən məsələlər iqtisadi, geosiyasi və elmi-texnoloji xarakter daşıyır. İtaliya üçün xüsusi önəm kəsb edən ölkələrin dövlət hökumət başçıları və rəsmi şəxsləri əsas qonaqlar qismində çıxış edir. Müxtəlif illərdə burada Rəcəb Tayyib Ərdoğan, Václav Klaus, Joe Biden, Sergio Mattarella, Emmanuel Macron, Şimon Peres və digər siyasilərin iştirak olur. Burada olmaq və mühüm məsələləri müzakirə etmək bizim üçün vacibdir. İtaliya üçün, İtaliyalı iş adamları üçün bu, görüşmək, Avropa, İtaliya tənzimləyici orqanları ilə müzakirələr aparmaq üçün çox yaxşı imkandır. Düşünürəm ki, siz yaxın gələcəkdə böyük rol oynayacaqsınız. Çünki sahib olduğunuz enerji ilə siz hazırda Rusiyanın yaratdığı boşluğu doldura bilərsiniz. Zənnimcə, qarşıdakı 10 illikdə oyunçu olmaq üçün yaxşı mövqeydəsiniz. İki üç ay bundan əvvəl Azərbaycanda səhiyyə ilə bağlı bir tədbirdə iştirak etdik. Biz bir çox ölkələrdə inkişaf etməkdə maraqlıyıq və hədəflərimizdən biri Azərbaycandır. Bugün ən aktual mövzulardan biri əlbəttə ki, enerji təhlükəsizliyidir və mən məmnuniyyətlə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi salamlayır və onu enerji təhlükəsizliyi mövzusunda çıxış etmək üçün tribunaya dəvət edirəm. Sabahınız xeyir. Buyurun, söz sizindir. Good morning, welcome, buongiorno. Good morning, ladies and gentlemen. First of all, xanımlar və cənablar, sabahınız xeyir. Əvvəlcə mən The European House Ambrosetti Beyin Mərkəzinə bu vacib tədbirdə çıxış üçün məni dəvət etdiyinə görə təşəkkür etmək istəyirəm. Bu gözəl məkanda sizinlə bir yerdə olmağımdan çox məmnunam. Mənim İtaliyaya səfərim dünən başlayıb. Mən sizin ölkəyə tez-tez səfər edirəm. Sonuncu dəfə burada 2020-ci ildə dövlət səfərində olmuşam ki, o zaman biz İtaliya və Azərbaycan arasında strateji tərəfdaşlığa dair sənəd imzaladıq. Bu dəfəki səfərim də çox uğurlu oldu. Mənim cənab prezident və cənab baş nazirlə görüşlərim oldu və biz ölkələrimiz arasında sıx əməkdaşlıq və strateji tərəfdaşlıqla bağlı geniş məsələləri müzakirə etdik. Həmçinin əlavə etmək istərdim ki, 4 il əvvəl prezident Mattarella Azərbaycanda rəsmi səfərdə olub. Beləliklə, bu onu nümayiş etdirir ki, bizim siyasi dialoqumuz olduqca fəaldır və ikitərəfli gündəliyimizə yeni, vacib mövzular daxil edirik. Onlardan biri təhsildir. Dünən biz yalnız enerji və iqtisadi inkişaf məsələləri haqqında deyil, həm də təhsil barədə danışdıq.
Dünən Azərbaycanın Romadakı səfirliyinin binasında İtaliya-Azərbaycan Universitetinin yaradılmasına həsr edilmiş gözəl mərasim təşkil olundu. Azərbaycanın ADA Universiteti İtaliyanın 5 aparıcı universitetinin tərəfdaşıdır. Bunlar Luis, Turin, Politexnik Universiteti, Milan Politexnik Universiteti, Bologna Universiteti və Romanın Sapienza Universitetidir. Bu deməkdir ki, bizim gündəliyimiz çox genişdir. Əlbəttə, bu mürəkkəb dönəmdə müzakirələrin əsas mövzusu enerji siyasəti idi. Enerji təhlükəsizliyi məsələsində Azərbaycanın rolu haqqında danışarkən, sizin diqqətinizi bəzi tarixi məqamlara yönəltmək istəyirəm. Bizim enerji strategiyamız mərhələlərə bölünüb. 1994-cü ildə müstəqilliyimizin bərpasından sadəcə 3 il keçəndən sonra ilkin mərhələdə biz dünyanın aparıcı enerji şirkətlərini Xəzər dənizində çalışmağa dəvət edən ilk ölkə olduq. Tezliklə biz Avropa bazarına, əsasən də İtaliyaya neft ixrac edən ölkəyə çevrildik. Uzun illərdir ki, Azərbaycan İtaliyanı neftlə təchiz edən bir nömrəli ölkədir. Lakin açıq dənizə çıxışı olmayan ölkə olaraq bizim ixrac boru kəmərlərinə ehtiyacımız var idi. Biz iki strateji neft boru kəmərinin inşası ilə Avrasiyanın enerji xəritəsinin dəyişdirilməsi prosesində təşəbbüsü üzərimizə götürdük. Biri Türkiyənin Aralıq dənizi sahilindəki limana qədər uzanır, digəri isə Gürcüstanın Qara dəniz sahilindəki limana qədər. Beləliklə, biz Qara dəniz bazarı və dünya bazarlarına təchizatı şaxələndirməyə nail olduq. Enerji strategiyamızın ikinci mərhələsi nəhəng qaz yataqlarının istismarı ilə bağlı idi. Azərbaycanın təsdiq edilmiş ehtiyatları ilə bağlı məlumata əsasən bizim ehtiyatımız 2,6 trilyon kubmetrə bərabərdir. Azərbaycan son 10 il ərzində qonşu ölkələr bazarında etibarlı təchizatçıdır. Lakin mövcud potensial və qaz infrastrukturuna sərmayə yatırmaq planlarımızı nəzərə alsaq, bizim böyük qaz təchizatı boru kəmərinin inşasına ehtiyacımız var idi. Biz bunu Cənub Qaz Dəhlizi adlandırdıq. Cənub Qaz Dəhlizi 3 boru kəmərindən ibarət inteqrasiya edilmiş boru kəmərləri sistemidir. Cənubi Qafqaz boru kəməri, Trans-Anadolu TANAP boru kəməri və Trans-Adriatik TAP boru kəməridir ki, o İtaliyaya qədər uzanır. Bu, 3500 kilometr uzunluğunda mürəkkəb texniki infrastrukturdur. Onun bir hissəsi hündür dağlardan, bir hissəsi isə dənizin dibindən keçir. 2020-ci ilin son günü, dekabrın 31-də, Həmin mühüm layihənin yekun hissəsi olan TAP istifadəyə verildi. Həmin dövrdən etibarən bir il yarımdır ki, Azərbaycan Türkiyə və Gürcüstandan əlavə Avropanın üç ölkəsinə təbii qaz ixrac edən ölkəyə çevrilir. Bir il yarım ərzində artıq Avropaya 13,5 milyard kubmetr qaz nəql edilir ki, onun 11,7 milyard kubmetri İtaliyanın payına düşür. Bu il biz həcmi artırmağı və İtaliya bazarına 10 milyard kubmetr qaz nəql etməyi planlaşdırırıq. Ümumi ixracımız 22 milyard kubmetrdən artıq olacaq. Və burada artım üçün çox böyük potensial var. Ötən ay Bakıda Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen və mən Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunu imzaladıq. Bu, bizim enerji resurslarımızın daha da inkişaf etdirilməsi istiqamətində atılmış çox vacib addımdır. Mən bunu gələcək fəaliyyətimizin yol xəritəsi adlandırdım. Biz Avropaya təbii qaz ixracını 2 dəfə artırmağı planlaşdırırıq. Və mən əminəm ki, buna nail olacaq. Bunun üçün isə vacib addımlar atılmalıdır. Siyasi qərarlar, texniki tədbirlər və əlbəttə ki, sərmayə. Çünki Cənub Qaz Dəhlizinin müxtəlif segmentlərinin imkanları fərqlidir.
TANAP'ın ötürmə qabiliyyəti 16 milyard kubmetrdir. Biz onu 32 milyard kubmetrə çatdırmağı planlaşdırırıq. TAP'ın ötürmə qabiliyyəti 10 milyard kubmetrdir. Hazırda o tam gücüylə işləyir və biz onun imkanlarını ən azı 20 milyard kubmetrə çatdırmalıyıq. Bu, əlbəttə ki, əlavə maliyyə vəsaiti tələb edir. Biz bir ölkə və investor olaraq buna hazırıq. Lakin burada komandamızın digər üzvlərinin də iştirakı zəruridir. Eyni zamanda biz Rusiya-Ukrayna müharibəsi nəticəsində təbii qaz məsələsinin Avropalılarının gündəliyində ən aktual məsələlərdən biri olduğunu görürük. Burada interkonnektorlarla bağlı müzakirələr gedir və onlardan biri Yunanistan-Bolqarıstan interkonnektoru istismara verilməyə yaxındır. Həmin qəbildən olan digər layihələr də var. İonik-Adriatik boru kəməri layihəsi var ki, o Azərbaycan qazını 3 Balkan ölkəsinə çatdıracaq. Ümumilikdə deyə bilərəm ki, Rusiya-Ukrayna müharibəsi başlayandan biz qaz ixracının həcminin artırılması və ya ixraca başlanılması ilə bağlı ondan artıq ölkədən rəsmi müraciətlər almışıq. Burada bizdən bu vaxta qədər onsuz da qaz alan ölkələr də var. Türkiyə, Gürcüstan, İtaliya, Bolqarıstan və digərləri. Beləliklə, artan ehtiyacı təmin etmək üçün bizim sıx əməkdaşlığa və əlaqələndirməyə ehtiyacımız var. Bu məqsədlə, biz artıq rəsmi olaraq Avropa İttifaqı və Azərbaycan arasında enerji ilə bağlı dialoqa start vermişik. Bura yalnız təbii qaz deyil, həmçinin enerji bazarının digər segmentləri də daxil olacaq, xüsusilə elektrik enerjisi, hidrogen və yaşıl hidrogen daxildir. Bununla biz Azərbaycanın enerji strategiyasının 3-cü mərhələsinə gəlib çıxdıq. Bu isə bərpa olunan enerji mənbələrinə sərmayənin qoyulmasıdır. Biz bir neçə il əvvəl bu prosesə başlamışıq. Əlbəttə, neft və qazla bağlı diqqətinizə çatdırdığım rəqəmləri nəzərə alsaq, biz özümüzü olduqca rahat hiss edə bilərik. Çünki bizim elektrik enerjisi istehsal edən stansiyalarımız təbii qaz, yanacaq və su ehtiyatlarından istifadə edir. Ancaq bərpa olunan enerjiyə, xüsusən də bu sahənin böyük potensialını nəzərə alaraq sərmayə qoymaq bizim mənəvi öhdəliyimiz idi. Artıq biz bərpa olunan enerji sahələrinin Azərbaycandakı potensialını da dəyərləndirmişik. Belə ki, Xəzərin yalnız Azərbaycan sektorunda təsdiq olunmuş potensialı 157 gigavatdır. 2020-ci ilin vətən müharibəsində azad etdiyimiz ərazilərdə Qarabağ və Zəngəzurda külək, günəş və hidroenerji stansiyalarının potensialı 10 gigavatdan çoxdur. Biz artıq bu mühüm potensialın inkişaf etdirilməsi mərhələsindəyik. Sizə deyə bilərəm ki, biri Səudi Ərəbistanı, biri Birləşmiş Ərəb Əmirliyi və digəri isə Birləşmiş Krallıqdan 3 aparıcı enerji şirkəti artıq investisiya yatırır. Və onlar yenilənə bilən 3 enerji stansiyasına yatırım etməyə davam edəcəklər. Bu stansiyaların ümumi gücü 700 megavatdan çoxdur. Bu, bizə ixrac üçün əlavə qaz tədarük etməyə kömək edəcək. Bu isə bizim ixrac potensialımızı gücləndirəcək. Bugün biz elektrik enerjisini Avropaya necə nəql edəcəyimizdən danışırıq. Gürcüstan, Türkiyə, Bolqarıstandan keçməklə Avropaya çıxacaq artıq mövcud olan xətt vasitəsilə, yoxsa yeni xətlə, yoxsa enerji təchizatı üzrə geniş potensialı olan Zəngəzur Bunlar bizim enerji planlarımızın 3 mərhələsidir. Bu, yalnız Avropanı deyil, həmçinin daha geniş sahənə aid edəcək. Biz öz tərəfdaşlarımızın ehtiyaclarını qarşılanmaq üçün əlimizdən gələni etməyə çalışacağıq. Aydındır ki, enerji təhlükəsizliyi milli təhlükəsizlikdir. Ukraynada müharibə başlayandan sonra bu hər zamankindən daha aydındır. Diqqətiniz üçün bir daha təşəkkür edirəm. Məni bu mühüm tədbirdə iştirak üçün dəvət etdiyinizə görə sizə minnətdaram. Çox sağ olun, cənab prezident. Suallarınız varsa, onlarla davam edək. Çıxışınız üçün minnətdaram. Çünki çıxışınız mövzunu tam əhatə etdi. Biz bütün Avropada enerji məsələlərini müzakirə edirik. İcazə verin, sizə bir sual verim. Bir regional məsələ də var.
Siz çıxış edərkən bu sualı vermək istədim. Rusiya ilə tarixi əlaqələrə malik bir regionda olmaq nə dərəcədə çətindir? Mən anlamağa çalışıram ki, sizin ölkənizin siyasəti hansı yöndədir? Bilirsiniz ki, bu çox çətindir. Bu çətin görünə bilər, lakin bu bizim tariximizdir, bizim coğrafiyamızdır və biz bu coğrafiyada hər zaman yaşamışıq. Nə biz, nə də qonşularımız bu coğrafiyanı dəyişə bilməz. Düşünürəm ki, ölkəmizin uğuru siyasi inkişafda, müstəqilliyin gücləndirilməsindədir. Biz ötən il müstəqilliyimizin 30-cu il dönümünü qeyd etdik. Bu göstərir ki, qonşularla normal münasibətləri saxlamaq mümkündür. Eyni zamanda bizim ölkəmizdən çox böyük olan qonşularla da münasibətləri saxlayaraq öz milli kimliyimizi, müstəqilliyimizi və müstəqil siyasi mövqeyimizi qorumaq da mümkündür. Qonşularımızla münasibətlərə gəldikdə isə deyə bilərəm ki, biz hər zaman əməkdaşlıq sahələrini tapmağa çalışırıq. Problemli sahələri və yaxud da fərqli mövqələrimiz olan məsələləri hər zaman ifadə etmişik. Biz heç bir zaman özümüzü nəhəng qonşularımızın siyasətinə uyğunlaşdırmamışıq. Bizim hər zaman öz siyasətimiz olub. Hansı ki, beynəlxalq hüquq, ədalət, beynəlxalq təşkilatların qərarları və sənədləri həmçinin müdrişlik üzərində formalaşıb. Buna görə də düşünürəm ki, biz uğur əldə etmişik. Azərbaycan artıq sabit siyasi mövqəyə malikdir, həmçinin iqtisadiyyatımız da sabitdir. Biz müstəqil olmaq üçün iqtisadi anlamda yatırımlar etmişik, yoxsa biz özümüzü asılı hiss edərdik. Azərbaycan imperiyaların hissəsi olub, biz Sovet İttifaqının bir parçası olmuşuq. Artıq 30 ildir ki, bizim insanlarımız müstəqildir və biz əbədi olaraq müstəqil yaşamaq istəyirik. Bunun üçün biz güclü olmalıyıq, bizim yaxşı dostlarımız və tərəfdaşlarımız olmalıdır. Sizin dedikləriniz çox önəmlidir. Siz regionda və regiondan kənarda yeni əlaqələrdən bəhs etdiniz. İtaliya ilə mədəni, təhsil və özəlliklə də enerji sahələrində əlaqələr inkişaf edir. Növbəti paneldə biz yeni qlobal düzəni müzakirə edəcəyik. Sizin ölkənizin mövqeyi nədən ibarət olacaq? Bu, bir çox məsələlərdən asılıdır. Təbii ki, yeni qlobal vəziyyətin necə olacağını öncədən təxmin etməyə çətin məsələdir. Yalnız bu aydındır ki, dünya fevraldan əvvəl olduğu vəziyyətdə heç vaxt olmayacaq. Dünya dəyişib və bu dəyişikliklərin hansı axınla gedəcəyi bu amillərdən asılıdır. Ukraynada müharibə nə qədər müddət davam edəcək, bu savaşın sonu necə bitəcək, dünyadakı və təbii ki, regiondakı güclərin balansı hansı şəkildə olacaq. Yeni müstəqil bir ölkə kimi özümüzü xarici amillərdən müdafiə etmək, bizim üçün əsas məsələ olacaq. Çünki bizim ölkələrimiz daxilən artıq inteqrasiya edib, bizim daxildə ölkəmizi hansı yöndə inkişaf etdirmək üçün birliyimiz var. Buna görə də yeni qlobal düzənin bizim regiona təsirləri, böyük region ölkələrinin mövqələrinin necə olacağı, Ermənistanla sülhə nail olmaq planlarımızda nələr edəcəyimiz, övladlarımız və yeni nəsillərin gələcəyinin necə olacağı bizim üçün maraqlıdır. Odur ki, biz vəziyyətə nəzarət edirik. Təbii ki, addımlarımızı öz strategiyamıza uyğun atacağıq. Eyni zamanda biz dünyanın dəyişməsi faktına əhəmiyyət verməyə bilmərik. Həmçinin beynəlxalq hüquq normalarının tamamilə pozulduğunu gördük. Bu beynəlxalq hüquq normaları elə bizim öz məsələmizdə də pozulmuşdu. Biz torpaqlarımız işğal altında olarkən beynəlxalq ictimaiyyətə fəal şəkildə müraciət etmişdik. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qətnamələri 27 il ərzində yerinə yetirilməmişdir. Biz indi bir çox digər bölgələrdə beynəlxalq hüququn pozulmasını görürük. Biz görürük, bəzi ölkələr
Düşünülür ki, onlar buna məhəl qoymaya bilərlər və buna əhəmiyyət vermirlər. Beləliklə də, bu tamamilə yeni situasiyadır. Dünyanın yeni düzəni necə olacaq? Beynəlxalq institutlar, Birləşmiş Millətlər Təşkilatı necə olacaq? O yenidən qurulacaq, ya başqa bir təşkilat ortaya çıxacaq? Bunların hamısı dünyada yeni fikirləri təşviq etmə gücünə malik olanların məsuliyyətindədir. Bu, qarşımızdakı 10 illiklərdə ən vacib məsələlərdən biri olacaq. Prezident Əliyev, sizinlə söhbət etmək çox xoş idi və müdrik fikirlərinizə görə təşəkkür edirəm. Sağ olun. Forumdan sonra Prezident İlham Əliyev Çernobil şəhərində İtaliyanın Il Sole 24 Ore qəzetinin müxbiri Roberto Bongiorniyə müsahibə verdi. Daha sonra dövlət başçısı xarici kütləvi informasiya vasitələrinin suallarını cavablandırdı. Cənab Prezident, Ermənistanla bağlı qeyd etdiyiniz 5 bənd nədən ibarətdir? Birincisi, hər iki ölkənin ərazi bütövlüyünün tanınması. İkincisi, qarşılıqlı olaraq hər hansı ərazi iddialarından imtina. Üçüncüsü, güc tətbiq etməmək və ya güclə hədələməmək. Dördüncüsü, sərhədlərin delimitasiyası və beşincisi, kommunikasiyaların açılması. Bunlar Azərbaycan tərəfindən Ermənistana təklif olunmuş 5 baza prinsipidir və Ermənistanın baş naziri onları qəbul edib. Bu, bir daha, 2 gün bundan əvvəl bizim Brüsseldəki görüşümüzdə təsdiq edilib. Həmin 5 prinsip əsasında bizim xarici işlər nazirləri sazişin mətni üzərində praktiki danışıqlara başlayacaq. Çox sağ olun. Azərbaycandan İtaliyaya əlavə qazın nəqli mümkündürmü? Əlavə qaz həcmi nəql olunmaqdadır. Bu il bu rəqəm təqribən 10 milyard kub metr təşkil edəcək. Ötən illə müqayisədə bu daha çoxdur. Lakin əlavə qaz həcmi üçün biz TAP-ın texniki imkanlarını artırmalıyıq. 10 milyarddan 20 milyard kub metrə qədər. Nəzərə almaq lazımdır ki, bizim TAP-da payımız yalnız 20%-dir. Digər səhmdarlar da razılığa gəlməli və birgə sərmayə layihəsini planlaşdırmalıyıq. Bunu isə tezliklə etmək lazımdır, çünki biz Avropa Komissiyası ilə razılığa gəlmişik ki, 2027-ci ilə dək Azərbaycanda Avropa İttifaqına qaz ixracını 2 dəfə 20 milyard kub metrə qədər artıraq, TAP genişləndirilməsə, bu mümkün olmayacaq. Beləliklə, biz ilk olaraq bunu etməli, daha sonra isə müqavilələrlə bağlı danışıqlara başlamalıyıq. TAP-ın genişləndirilməsi ilə bağlı müzakirələr başlayıb mı? Bəli, biz artıq praktiki danışıqlara başlamışıq. Mən konfransda bildirdim, İtaliya bizim əsas tərəfdaşımızdır. Biz bir il yarımdır ki, ixraca başlamışıq. 13,5 milyard kub metr qaz nəqd edilib ki, o həcmin 11,7 milyard kub metri İtaliyaya ixrac edilib. Qaz həcminin 2 dəfə artırılması ilə bağlı Çernobil razılaşması. Bəli. Çox sağ olun. Prezident İlham Əliyevin İtaliya Respublikasına işgüzar səfəri başa çatıb. Dövlət başçısını İtaliya hökumətinin rəsmi nümayəndələri yola salıblar.